Birinci fəsil. Troya müharibəsində iştirak etmiş silahdaşları artıq öz vətənlərinə dönsələr də Odise Ninfa kraliça Kalypso tərəfindən saxlandırdı. Odiseyin vəziyyəti ilahları narahat edirdi. Təkcə dəniz ilahı Poseidon onun vətəninə dönməsini istəmirdi. Bir gün Poseidon Həbəşlərin uzaq ölkələrində onların qurbanlarını qəbul edərkən bütün ilahlar Olimpdə toplaşıb söhbətə başladılar. Zevs dedi, qəribədir ki, insanlar başlarına gələn hər şeyə görə biz ilahları günahlandırırlar. Deyirlər ki, pislik bizdən gəlir. Halbuki özləri talihin hökmünə qarşı amansızcasına çıxıb ölümlə tuş gəlirlər. Egis də elə idi. Bəyəm o da talihin hökmünə qarşı çıxaraq Agamonun arvadı ilə əlaqəyə girmədi. Sonra da vətəninə dönən Agamonu öldürmədi. Ancaq biz əvvəldən Hermesi onun yanına yollayıb, hökmdarı öldürməməyi və arvadı ilə evlənməməyinə məsləhət görmüşdük. Xəbərdar etmişdik ki, Agamonun oğlu Orest böyüyüb atasının intiqamını alacaq. Lakin o bizi dinləmədi, əvəzini də ödədi. Afina bu saat atasına müraciət edərək dedi. Sən doğru deyirsən, bu cür hərəkət edən hər kəs ölümə layiqdir. Ancaq mən ürəyim bu an doğma diyarından uzaqda olan Odise üçün ağrıyır. Kalypso onu əsarətdə saxlayır. Şirin dili ilə onu ələ almağa və keçmişini unutdurmağa çalışır. Odise isə yalnız ölüm barəsində düşünür. Yəni, sənin şərəfinə qurbanlar kəsən Odise'in talihi səni narahat etmirmi? Zevs qarşılarını çataraq qızına cavab verdi. Heç öz dediklərinin fərqinə varırsan, mən Odise'yi necə unuda bilərəm? O insanlar arasında ən ağıllı və şücaəti ilə seçilən bir ərəmdir. Lakin Poseidonun ona qəzəbi. Çünki Odise onun oğlunun sikubların arasında ən güclüsü olan Polifemin yegana gözünü çıxarıb. İndi də Poseidon onu doğma diyarına getməyə qoymur. Gəlin biz Odise'yə necə kömək edəcəyimizi düşünək. Afina atasına bir təklif verdi. Əgər sən və ilahlar Odise'nin doğma diyarına dönməsinə razısınızsa, onda qoy Hermes Kalypso'nun yanına gedib bizim qərarımızı ona çatdırsın. Mən isə İtakaya, Odise'nin oğlunun yanına gedim. Ona ürək dirək verim. O da müdrik axeyləri başına yıxsın və Odise dönmədiyi üçün onun arvadı Penelope'yə elçi düşmüş adaqları qovmaq üçün kömək istəsin. Bunları deyib Afina. Odise'nin vətəni İtakaya yollandı. O toflu hökmdarı Mentin sürətini alaraq Odise'nin evinə daxil oldu və qapının ağzında dayanaraq öküz və inək dəyirləri üstündə oturub şərab içən adaqlara tamaşa etməyə başladı. Qonağın gəlişini ilk olaraq Telemah Odise'nin oğlu gördü. O, adaqların yanında, qəm-qüssə içində əyləşib atasının geri dönəcəyi günü xəyal edirdi. Qonaq onu fikirlərdən ayırdı. Telemah qapıya tərəf tələsib onu evə dəvət etdi və içəri otaqlardan birində süfrə arxasında əyləşdirdi. Qulluqçular xörəklə gətirib Afinanın önünə düzdülər. Elə bu vaxt adaqlar onların oturduqları otağa səs-küy ilə daxil olub rəqs edəcəklərini bəyan etdilər. Telemah isə qonağına sarı əyilib heç kəs eşitməsin deyə pıçıldadı. Əziz qonaq, sənə bir söz desəm qəzəblənməzsən ki, bax bunların ağlında ancaq kifara və rəqsdir. Əlbəttə, onlara nə var ki? Başqasının var dövlətini xərcləmək asandır. Atamın sümüklərini isə bəlkə də hardasa yağış ısladır. O buraya gəlsəydi, bunların hamısı var dövlətdənsə iti ayaqlara sahib olmağa arzu edərdi. Bəs sən kimsən, haralısan? Buraya ilk dəfə gəlirsən, yoxsa əvvəllər atamın qonağı olmuşsan? Afina dedi, adım Metdir, Tofus hökmdarıyam. Buraya öz gəmimlə gəlmişəm. Biz Odise ilə çoxdan ki dostuq. İstəyirsən, baban Lardan soruş. Mənə demişdilər ki, sənin atan artıq evinə dönüb. Amma belə başa düşürəm ki, ilahlar onun dönməsinə mane olurlar. Lakin Odise hələk olmayıb. O sonsuz dənizin adalarından birində vəhşi insanlar tərəfindən saxlanılır. Və nə qədər buraya gəlməyə çalışsa da bunu bacara bilməyib.
Mən baxıcı olmasam da, ilahların niyyətindən xəbərdaram. Adisin hilə işlətməkdə təcrübəsi var. Bu dəfə də vətəninə dönməyin yolunu tapacaq. Sənsə Adisiyə çox bənzəyirsən. Onun oğlumsan. Telemah belə cavab verdi. Heç bilmirəm. Anam deyir ki, mən Adisiyin oğluyam. Lakin atasını görməyən biri buna necə əmin ola bilər? Amma indi əsas dərdim adaxları buradan qovmaqdır. Çünki onların məni öldürmək fikri var. Afina qəzəblə dedi. Bədbəxtliyə bax. Belə başa düşürəm ki, bu çağırılmamış qonaqları buradan qovmaq üçün yalnız Adisin öz gərəkdir. Gəl sənə bir məsləhət verim. Elə sabah axirləri məşvərdə topla və onlara hər şeyi danışıb, adaxları çıxıb getməsini tələb et. Sonra da gəmi ilə Filoxa, Müdrik Nestron yanına yollan. Oradan da Melina'nın yanına, Sparta'ya get. Onlardan atan haqqında məlumat ala bilərsən. Dediklərim barədə ətraflı düşün, mən isə gəmimlə dönməliyəm. Bu sözləri deyib Afina bir quş tək pəncərədən uçub getdi. Telemah adi insanla deyil, ilahla söhbət etdiyini anladı. O elə həmin gün adaqlara dedi ki, növbəti gün məşvəyət keçirəcək və bundan sonra bütün adaqlılar Adisiyin evini tək edəcəklər. Əgər tək etməsələr, onda Telemah Zevsdən yardım istəyəcəyini bəyan etdi. Adaqlılar Telemahın bu cəsarətinə təcrübləndilər. Antinoy adlı birisi ona belə cavab verdi. Sənə bu cür cəsarətli danışmağı ilahlar öyrədib, Zevs bizi qorusun. Sənin hökmdarımız olmağına imkan verməsin, hərçənd sənin buna hüququn çatır. Telemah isə dedi, hökmdar olmağı kim istəməz ki? Zevs mənə bu səlahiyyəti versəydi, mən onu böyük sevinclə qəbul edərdim. Amma hökmdar olub-olmayacağımdan asılı olmayaraq, mən bu evin ağasıyam. Ziyafət bitincə bütün ədaxlılar öz evlərinə yatmağa getdilər. Telemah da öz otağına.